Oğuz rayon poçt filialında bank maliyyə xidmətləri yeni müstəvidə əhaliyə xidmət göstərir. Bir müştəri xidmətləri şöbəsi 16 kənd poçt şöbəsi vasitəsilə əhaliyə xidmət edən Oğuz poçt filialında xidmətlər əsasən poçt rabitə və yeni bank maliyyə xidmətlərindən ibarətdir. Artıq rayonun 3 kəndində Padar, Kərimli və Calud kəndlərində şəbəkəyə qoşulma həyata keçirilib. Rayonun digər kəndlərində də bu istiqamətdə işlər aparılır. Artıq rayonun 12 kənd poçt şöbəsi bank maliyyə xidmətlərinin həyata keçirilməsi ilə bağlı lisensiya ilə təmin olunub. Bank maliyyə xidmətlərinə banklarda olduğu kimi hesab açma, hesab üzərindən əməliyyatların aparılması, debit kredit kartlarının satışı və müxtəlif bank xidmətləri daxildir. 2013-cü ildə Oğuz Poçt filialı qənaətbəxş rəqəmlərlə başa vurmuşdur. Yəni tarif proqnozu 102% icra olunmuşdur. Xidmət sahələri üzrə proqnozlar icra edilmişdir. Gələcəkdə də işimizi günün tələbləri səviyyəsində qurmağa çalışacaq ki, yəni xidmətin keyfiyyətini daim yüksəldilməsi istiqamətində tədbirlərimizi həyata keçirib davam etdirəcəyik. Pərvanə Mustafayeva, İlham Əhmədov, İlham Muradov, Kanal S xəbər.